Rusiyanın paytaxtı Moskvanın yaxınlığında yerleşen Krokus City Hall konsert salonunda terror aktı törətməkdə təqsirləndirilən şəxslər bildiriblər ki, onlara hücumun yerini və Ukrayna ilə sərhədə qaçış yolunu göstərən şəxs özünü Sayfullo kimi təqdim edib. RTV Musavat.com-a istinadən məlumat verir ki, onlar bu barədə yerli telekanala verdikləri müsahibə zamanı bildiriblər. İstintaq çərçivəsində artıq 4-ü birbaşa cinayətkar olmaqla 11 nəfər həbs edilib. Xatırladaq ki, martın 22-sində Krokus City Hall'da baş veren terror aktı nəticəsində 144 nəfər həlak olub.